Salam değerli Xural TV izleyicileri, Xural Xəbərdə bu saat olan haberleri diqqətinizə çatdırırıq. Xanlar Vəliyev şifrələri açdı, hərbi prokurorun dövlətə meydan oxumasının sensasiyon səbəbləri. Adı tərtər içində əsas figur kimi keçən hərbi prokuror Xanlar Vəliyev açıqlama verib. O, manşet az saytına müsahibəsi zamanı Milli Məclisin iclasında barəsində səsləndirilən tənqidlərə özünə məxsus şəkildə cavab verib. Hərbi prokurorun dediklərindən stat. Bu barədə, yəni tərtər cinayətləri barəsində kimlər danışırsa, hansı deputatlar məni ittiham edirsə, onlardan soruşun, heç nədən xəbəri olmadan, başı bir şeydən çıxmadığı halda niyə danışır? Mənim dediklərimi təhrif edirlər, mən tərtər işini nağıl adlandırmamışam. Mən nağıla ona demişəm ki, mənə suallar verirdilər ki, hərbi prokurorluq əməkdaşları hərbçiləri döyürlər, incidirlər, işgəncə verirlər. Mən bunu nağıl adlandırmışam. Heç kəs deyə bilməz ki, hərbi prokurorluq əməkdaşları mənə təzyiq edib döyüblər. Heç prokurorluq əməkdaşları kimsə təhqir də etməyiblər. Bu ola da bilməz. Mən niyə üzr istəməliyəm? Hansı səbəbə? Kim bunlar barədə danışır? Ondan soruşun. Niyə? Heç nədə xəbəri olmadan danışanlara sözüm yoxdur. Sağ salamat olsunlar. Global Info Az'ın xəbər xidməti bu cinayətlərdə birbaşa iştirakı və əli olan hərbi prokurorun dediklərini şərh edib. Xanlar Vəliyev bu sözlərlə özünü müdafiə edib, ya hücuma keçib. Hər ikisi var. Milli Məclisin tribunasından ona qarşı irəli sürülən ittihamlara cavabı çox maraqlıdır. Barəsində tənqid səsləndirilən deputatlara heç nədən xəbəri olmayan, başı bir şeydən çıxmayan ifadələri ilə cavab verib. Əcəba, Xanlar müəllimi ürəkli davranmağa, belə sözləri deməyə kim və nə vadar edir? Bu bir revanşdırmı? General son döyüşə mi hazırlaşır? Yoxsa onun himayədarları belə davranmağı lazım bilirlərmi? Çox maraqlı suallardır, deyilmi? Əslində, indi top Milli Məclisdədir. Ölkə parlamentinin rəhbərliyi Xanlar Vəliyevlə bağlı çıxış edən deputatlar, hərbi prokurorun onlara ünvanladığı heç nədən xəbərləri yoxdur, başları bir şeydən çıxmır. Sözlərini udacaqlar, yoxsa ona cavab verəcəklər. Xanlar Vəliyev jurnalistin suallarına cavabında deyib ki, heç kimdən üzr istəməyəcək. Xatırladaq ki, Milli Məclisin iclasında deputat Zahid Oruc, Zakir Qaralı və Xanlar Vəliyevə səslənərək demişdi ki, tərtər işinə buraxdıqları nöqsana görə bu işdə zərər görənlərdən və prezidentdən üzr istəsinlər. Budur, Xanlar Vəliyev ortaya mövqe qoyur. Üzr istəməyəcəyim, deyir. Ümumiyyətlə, hərbi prokuror səlahiyyətlərini yerinə yetirən bu adam, etdiyi və gözünün qarşısında baş verən bu cinayətlərə görə təkcə üzr istəməlidirmi, yoxsa daha ağır cəzaya məhkum olunmalıdır? Maraqlıdır ki, Zahid Oruc üzr istəmə ifadəsini ortaya atarkən, deputat olaraq bu cinayətlərdə əli olan bir adamı tək üzr istəməklə məsuliyyətdən kənarlaşdırırmı? Yoxsa bu cür ağır cinayətləri törədən və hətta üzr istəmək belə ağlına gəlməyən Xanlar Vəliyevi bu ölkədə cinayət məsuliyyətinə cəlb etmək ölkə rəhbərliyinin gücündə deyil? Ona görədirmi ki, Xanlar Vəliyev bu qədər özündə cəsarət tapıb törətdiyi cinayətləri görməzdən gəlir? Hərbi prokurorun açıqlamasında diqqəti çəkən əsas məqamlardan biri də deputatlara ünvanladığı heç nədən xəbərləri yoxdur ifadəsidir. Xanlar Vəliyev açıq mesaj verib, təxminən belə deyib, mövzu daha dərindir, bu işdə başqa şəxslərin, yüksək rütbəli məmurların günah və məsuliyyət payı mənimkindən çoxdur. Ardınca da başı bir yerdən çıxmayan sözü gəlir, general bundan açıq nə desin? Adam aydın şəkildə söyləyir ki, o yan bu yan edərsiniz, danışaram, açaram sandığı, tökərəm pambığı. Xanlar Vəliyevin sözlərinin tərcüməsi təxminən belədir. Nə boş-boş danışırsınız, bu işin müəllifi, təşkilatçısı mən deyiləm. Gedin əsil günahkarları ittiham edin. Görünür, üzr istəməyəcəm deməsi də buna bağlıdır. Yəni, üzr istəyəcək biri varsa, o da mən deyiləm. Bu cür anlaşılmamı istəyirlər. İlk baxışdan elə görünə bilər ki, bu açıqlama ilə Xanlar Vəliyev revanş götürməyə çalışıb, həm də əlim güclüdür demək istəyib, halbuki onun nə qədər narahat, həyəcanlı, təşvişdə olduğu mətbuatın da gözündən yayınmır.
Ümumiləşdirdikdə belə qənaətə gəlmək olur ki, qarşıda maraqlı və gərgin proseslərə şahidlik edəcək. Sıradan çıxarılmaqda olan böyük bir klan ömrünü başa vurmaq ərəfəsində dövlətin iradəsinə müqavimət göstərir. Xanlar Vəliyevin də daxil olduğu klanda olan Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun başına gətirilənlər, Ramiz Mehdiyev Əli Həsənov cütlüyünün, eləcə də Müdafiə Nazirliyinin sabiq baş qərərgah rəisi Nəcməddin Sadığovun aqibəti göz qarşısındadır. Prezidentin Təhlükəsizlik Xidmətinin rəisi Bəylər Əyubun sağlamlığında yaranan ciddi problemlər də bu klanın hədəfdə olmasını daha da artırır. Bu sırada Prezidentin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi Fuad Ələsgərov, hərbi prokuror Xanlar Vəliyev və onun qudası Prezidentin Dövlət Nəzarəti Məsələləri Şöbəsi müdiri Kərəm Həsənovun da adlarının hallandırılması artıq bu klanın enişindən xəbər verir. Baxmayaraq ki, vəziyyəti düzgün dəyərləndirilməyən bu klan asanlıqla təslim olmayacaqları ilə bağlı sətir altı mesajlar verməyə başlayıblar. Halbuki təcrübə və zaman da onu göstərir ki, Suboğaz çatanda hər kəs bir-birinin ayağının altına qoymağa hazır olur. Dəyərli tamaşaçılarımız, xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı Xural.com saytından öyrənə bilərsiniz. Xuralın TikTok, Facebook, Instagram, Telegram səhifələrini, Xural TV-nin YouTube kanalını da izləməyi, bəyənib paylaşmağı unutmayın.